İşləyən şəxs hər hansı xəstəlik, zədə və ya xəsarət nəticəsində əmək qabiliyyətini müvəqqət etdirərsə, əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinət ala bilər. Bu müavinətin verilməsi üçün xəstəlik fərəqələri verilir. Müavinətin məbləği isə işçinin qazancına görə dəyişir. Müavinətin məbləği əmək qabiliyyətinin müvəqqəti itirildiyi aydan etibarən əvvəlki son 12 təqvimi ayındakı qazancın məbləğindən asılı olaraq hesablanır. Bu zaman Bir i̇ş gününə düşən orta gündəlik qazanc işçinin əmək qabiliyyətini müvəqqəti itirdiyi aydan etibarən əvvəlki son 12 təqvim ayı ərzində əldə etdiyi qazancı həmin dövrdəki iş günlərinin sayına bölməklə tapılır. Bu iş günlərindən sığorta onların xəstəlikdə, hamiləlik və ya doğumda, həmçinin uşağa qulluqda olduğu dövrdə düşən iş günləri çıxılmalıdır. Məvulətin ümumi məbləği isə gündəlik məvulətin məbləğinin əmək qabiliyyətinin müvəqqəti itilməsi nəticəsində buraxılmış iş günlərinin sayına vurulması ilə tapılır. İşçi əsas iş yerindən əlavə başqa müəssisədə də müqavilə üzrə işləyirsə, bu zaman müavinət işçinin hər iki iş yerində aldığı ümmi qazancın əsasında hesablanır. Bu müavinətin aylıq maksimal məbləği əmək pensiyasının minimum məbləğinin 25 mislinə artıq ola bilməz. Xəstəliyin ilk 14 təqvim günü üçün müavinət sığorta edənin vəsaiti, qalan günlər üçün sizə məcburi dövlət sosial sığorta haqqları hesabına ödənilir. Xəstəlik bir neçə xəstəlik vərəqəsinə görə fasiləsiz olaraq ardıcıl davam edərsə, xəstəliyin ilk 14 təqvim günü üçün müavinət xəstəlik vərəqələrinin sayından asıl olmayaraq yalnız bir dəfə sığorta edənin vəsaiti, qalan günlər üçün isə məcburi dövlət sosial sığortaçıları hesabına ödənilir. Xəstəlik bir neçə xəstəlik vərəqəsinə görə fasilələrlə davam edərsə, xəstəliyin ilk 14 təqvim günü üçün müavinət Hazır vərəqələrin sayının əsas olaraq hər dəfə sığortədənin vəsaiti qalan günlər üçün sizə məcburi dövlət sosial sığortaçıları hesabına ödənilir.